Klublarımız qış fasiləsi çərçivəsində hazırlığını davam etdirir. İlk sürətimiz Antaliyada təlim-məşq toplanışında olan Qarabağ və Interin hazırlığına həsr olunub. Premier Liqan ilk 2 dövrəsini lider kimi başa vuran Qarabağ hazırlığını Antaliyada davam etdirir. Ağdam klubu təlim-məşq toplanışı çərçivəsində ilk görüşünü Xorvatiyanın Split kollektivinə qarşı keçirib. Yoxlama oyunda Splitin 3-1 hesablı qələbəsi qeydə alınıb. Qarabağ'ın yeganə qolunu Nami Qələskarov vurub. İlk oyunumuzdur, belə düşünürəm. Əvvəldən bildirdim ki, razı qaldım oyundan, üst açığı gözləndim ki, belə sürətli olar oyunda və hər ikisi də belə ilk hissə baxmayaraq biraz ağır ol kəskin oldu, amma ikinci hissədə demək olar ki tam ə, oyun top nəzarəti daha çox bizdə oldu və ikinci hissənin də belə deyək, yəni axırlarına yaxın son 15-ci dəqiqəsində yenə top e, nəzarəti bizdə oldu. Ümumama belə həqiqətən maraqlı oyun oldu. Və e, açıq dediyim ki, mən yəni, belə oyun gözləmirdim. Uşaqlar çox e, belə deyək, həvəsli idilər. Yaqınımız yaxşı rəqib idi. Yaxşı müdafiə olurdular, yaxşı pressin tətbiq edirdilər, topla da yaxşı davranırdılar. Gözlədiyimizə də güclü oynadılar. Ən yəni, həmişə standart sözlərlə siz Va, subnexdə var. Subdeləm həmişə təbii ki, məğlub olmaq xoşa gəlməz. İstər yoldaşlıq görürsünüz, istər məşdəc tərəfli oyunda. İstəmirdim məğlub olaq, amma rəqib bizdən üstün oynadı bu günləri. Bu uşaqlarda həm də yorğunluq var. Yükləmələr gedir. Bir həftə cəmsi məşdlərə başlamışıq. Bu təbi olmayan şeydamsız. Qarabağdan 5 xal geri qalmaqla 2-ci sırada qərarlaşan Bakı İnter klubu və Antalyada hazırlığını davam etdirir. Kəhabəriz Xədadzanın yetirmələri növbəti yoxlama matçında Türkiyə Super Liqasında çıxış edən Kasımpaşa ilə qarşılaşıb. Oyun Interin 3-1 hesablı qələbəsi ilə yekunlaşib. Komandamızın qollarında Franka Mild, Məhəmməd Müzdəbey və Mitchell Alvaro imza atdı. Hazırlığımız plana uyğun davam edir. Zədəli futbolçularımızın olması kiçik problemlərimiz sayılır. Başa çıxada C və Asil Məmmədov komandaya kömək edə bilmir oyuna gəlincə deməliyəm ki, futbolçuda qələbə istəyi olmalıdır. Yoxlama yoxsa rəsmə oyuna çıxmasından əsl olmayaraq. Bu səbəbdən Kasımpaşa üzərində qələbə təbii ki, xoş əhval-ruhaya yanadır. Kasımpaşanın baş mərcisi Şota Arveladze isə İctimai Televiziya müsahibəsində İnterin oyun학dı xoş sözlər söyləyib və xüsusilə Coşqun Diniyevin oyununu bəyəndiyini bildirib. Futbol <laughs>